Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oktyabrın 3-də Bakıda və Abşeron yarımadasında eyni zamanda bölgələrdə gözlənilən küləkli hava şəraiti ilə bağlı daha bir sarı xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən sfərə azda verilən məlumata görə Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi sarı xəbərdarlığa uyğun olaraq arabir 13.9-27 m/s təşkil edəcək. Sarı xəbərdarlığa uyğun olaraq Ordubad, Tufan, Lerik, Yardımlı, Göranboy, Naftalan, Tərtər, Bərdə, Siyəzən, Samux, Şabran, Gəncə, Göygöl, Yevlax, Mingəçevir, Daşkəsən, Şəki, Şahdağ, Xınalıq, Quba, Qusar, Xızı, Neftçala. Cəlilabad, Qobustanda fasilələrlə qərb küləyi əsəcək, küləyin sürəti 13.9-27 m/s təşkil edəcək.